Ay doktor, bir gəlin görün nə istəyirlər də yıxıldı. Deyirəm yıxıldı, deyir bilirəm. Azərbaycan səhiyyəsinin belə rəzil duruma gəlməsində kimdir günahkar? Nazirlik, 7 il pul gücünə oxuyan bəzi bisavad tələbələr, yoxsa onlara baxsın deyə boğazından kəsib, borc xərc edib həkimlərə şirinliyi verən, canı ilə əlləşən xəstələr? Dərinliyə getsək, hamı günahkar çıxacaq. Bircə səhiyyəmizin gözəl durumda olmasını deyənlərdən başqa. Respublikanski kimi tanıdığımız xəstəxanada baş verənlərdən danışmaq artıq yorucu gəlir. Nə qədər danışsaq da yaxşılığa doğru heç iynə ucu boyda bir ümid işığı da görünmür axı. İzləyicimizin göndərdiyi videonu izləyib, hə, sözün bitdiyi an budur deməklə kifayətləndik. Xəstə yıxılır deyən şəxsə bilirəm cavabını verib kömək etməyən həkimin Hipokrata andı da yəqin ki, dırnaq arası olub. Elə xəstələrə göstərdiyi münasibət kimi. Allah kimsənin yolunu bu xəstəxanadan və belə həkimlərdən salmasın. Çalışın, canınızın qədrini bilin. Yoxsa halsızlıqdan yıxılmaq dərəcəsinə çatanda elə bilirəm deyib üstünüzdən keçəcək həkimlərin əlində qalacaqsınız. Ay doktor. Ay kızım. Doktor. Ha? Ay doktor. Ha? Bir gəlin görün nə istəyirlər də yıxıldı. Deyirəm yıxıldı, deyir bilirəm. Gəl sən də yıxıl üstünə, bilirsən gəl qaldır da.